Milli Hidrometeorologiya Xidməti qarlı və şaxtalı hava ilə bağlı məlumat yayıb. RTV xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. Onun sözlərinə görə Bakıda və Abşeron yarımadasında yanvarın 24-ü axşama qədər hava şəraitinin fasilələrlə yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı, gecə və səhər ayrı-ayrı yerlərdə intensivləşəcəyi gözlənilir. Yanvarın 24-ü və 25-də Bakı və Abşeron yarımadasında havanın minimal temperaturunun 2 dərəcədən 0 dərəcəyə qədər inəcəyi və şaxta düşəcəyi gözlənilir. Məmmədova həmçinin vurğulayıb ki, yağıntılı hava şəraiti və arabir güclənən şimal-qərb küləyi ilə əlaqədar yanvarın 24-ündə yollarda görünüş məsafəsinin məhdudlaşacağı, yanvarın 24-ündə və 25-də gecə və səhər şəhərin nisbətən yüksək ərazilərində yolların buz bağlaması ehtimalı var.